Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiya vel murselin ve la akıbetu lil muttakin ve la advana illa la zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve ehlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce size salamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ondan sonra bir nefer sual verir ki, bəs Salam aleyküm şeyh. Sual belədir ki, əgər bir şəxsin boynunda qüsül varsa, bir neçə gün çimmək mümkün deyilsə, nə etməli, təyəmmümlə qılmalıdır, yoxsa bir dəfə təyəmmüm alsa yetər, sonra dəstəmaz almalıdır. Bu barədə mənim dərsim var. Deməli, dərsin adı budur. Bax, təyəmmüm aldıqdan sonra pozulduqda təyəmmüm edək ya dəstəmaz alaq. Bax, bu adda bir dərsim var. Həmin dərsi tapıb, belə deyək, qulaq asmaq olar. Amma müxtəsər, yəni, bu səs yazısında onu qeyd etmək istəyirəm ki, əgər təyəmmüm ümumiyyətlə bir dəfə alınır. Düzdür, bu barədə iki dənə rəy var. Var deyənlər ki, hər dəfə təyəmmüm alınır. Var deyənlər ki, əgər su varsa, elə, Əgər su varsa, növbəti dəfələrdə artıq dəstəmaz alınır. Və ikinci rəy daha güclüdür. Ona görə də təyəmmüm, əgər dəstəmazın olmamasına görə, daha doğrusu, qüsül olmamasına görə, məsələn, hava soyuqdur, xüsusən qış aylarında, elə, Və ya cənabət olub, kimə bilmir neçə gündür misalı üçün, o nə edəcək? O təyəmmüm alacaq və dəstəmaz alacaq. Və əgər, deməli, bax, təyəmmüm edilir üç səbəbə görə, ki, həmin dərsdə mən bunu bəyan etmişəm, təyəmmüm edilir üç səbəbə görə. Bir, qüsül almağın mümkün olmadığına görə təyəmmüm edilir. İki, dəstəmazın olmamasına görə qüsülü var, amma dəstəmaz yoxdur. Yəni, su da yoxdur, ona görə məcburdur təyəmmüm eləməyə. Üçüncü, həm qüsül, həm də dəstəmaz yoxdur və məcburdur təyəmmüm eləməyə. Bax, bu üç haldan hərənin özünün əhkamları var. Əgər qüsülü yoxdursa və su var, misal üçün, o nə etməlidir? Təyəmmüm almalıdır və dəstəmaz almalıdır. Əgər yox, Məsələn, dəstəmaz da ala bilmirsə, misal üçün, dəstəmaz əzalarında hansısa bir xəstəlik var və s. Elə, o nə edəcək? Təyəmmüm alacaq. Artıq dəstəmaz alması lazım deyil. Bax, belə bunun əhkəmi. Lakin, misal üçün, təyəmmüm alıb adam, lakin çimə bilmir, hava soyuqdur və ya xəstəliyi davam edir. Növbəti dəfələrdən nə almalıdır, nə etməlidir daha doğrusu? Növbəti dəfələrdə dəstəmaz alması kifayət edir. Dəstəmaz alması kifayət edir. Müxtəsər bu qədər Allah bilir. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.